Rusya Prezidenti Vladimir Putin Müdafiə Nazirliyi və Müdafiə Sənayesi Kompleksi rəhbərliyi ilə iclas zamanı kreslosunun digərlərindən uzaqda yerləşdirilməsi ilə bağlı zarafat edib. Bu barədə RIA Novosti məlumat yayıb. Uzaqda oturmuşsunuz, siz məndən qorxursunuz, yoxsa məni sizdən qoruyurlar deyə Vladimir Putin soruşub. Bu suala Rusiyanın Müdafiə Naziri Sergey Shoigu belə cavab verib. Vladimir Vladimirovic, biz sizdən qorxuruq. Qeyd edək ki, Vladimir Putinin kreslosunun bir qədər aralıda yerləşdirilməsi koronavirus pandemiyası ilə bağlı xüsusi sanitariya tədbirləri ilə əlaqədar olub.